Son vaxtlar dünya ölkələri ilə yanaşı ölkəmizdə də virusa yoluxanların və bununla bağlı ölüm hallarının sayında ciddi şəkildə artım müşahidə olunur. Əgər 3 həftə əvvəl yoluxanların sayı 200 civarında idisə, indi bu rəqəm 3000-dən çoxdur. Son 20 gün ərzində yoluxma sayı 5, ölüm hallarının sayı isə 7 dəfəyə yaxın artıb. Həmçinin ağır vəziyyətdə reanimasiya düşənlərin sayında da ciddi artım var. Təbii ki, bunun səbəbi insanların deyilən qayda qanunlara əməl etməmələridir. Tibbi qayda qanunlara, o gigiyenik qayda qanunlara əməl olunmur. Ölüm halları artır. Təbii ki, bunlar arasında nətər deyirlər, ölüm halı digərlərinə nisbətən daha çox olur. Bunlar hamısı səbəblərdir. Həkim infeksionist bildirir ki, əhali vaksinasiya prosesinə nə qədər çox cəlb olunsa, epidemioloji durumu nəzarətdə saxlamaq bir o qədər asan olar. Onu da nəzərə almaq lazımdır ki, vaksinasiya yeni mutant ştamlarına qarşı da effektlidir. Bu yoluxma sayıları son nəticədə ağır xəstəlik, ağır və kritik xəstəlik hallarının da sayında artıma gətirib çıxarır. Ağırlaşma hallarının çox olması, ağır xəstələrin sayının çox olması xəstəxanalarda reanimasiyaların yüklənməsinə səbəb olur və bir çox ağırlaşan xəstə üçün bu şəraitin təmin olunması da çətinliklər yaranır. Qarşısını alan, yəni bu ağırlaşmaların və xəstələnmənin də müəyyən qədər qarşısını alan yenə də vaksinasiyadır. İnfeksionistlər vətəndaşları yumşalmaların davam etməsinə görə arxayın olmamağa, vaksin vurdurmağa, qapalı məkanlarda maskadan istifadə etməyə, ara məsafəsi saxlamağa və nəhayət gigiyenik qaydalara ciddi əməl etməyə çağırırlar. Nilufər Səlim, Space Xəbər.